Salam sevgili dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri dəyişimin qaydalarından biri olan şükür haqqında danışacağım. Dəyişimin bir neçə qaydaları vardır. Kiçik addımlar, qərar vermə, vizualizasiya, meditasiya və s. və ilaxır. Onlardan biri də şükür etməkdir. Şükür etmək nə deməkdir? Yəni hər bir şeydə şükür edirsən, çətinlikdə də şükür edirsən, xoş halda da şükür edirsən. Şükür etmək Allaha təslimiyyət halıdır. Allahım səndən gələn hər bir şeyə şükür edirəm. Artıq sən burada şükür etməklə anlayırsan ki, Allahdan gələn hər bir şey sənə imtahandır. Orada nələrsə öyrədilməli, nələrsə var. Sən artıq onlara çətinlik kimi yox, fürsət kimi baxmağa başlayırsan. Şükür etmək disiplinli olmalıdır. Yəni səhər, günorta, axşam bir 30, 40, 50 gün içərisində əgər sən şükür etməyə bu cür şəkildə disiplinli olaraq baxarsansa və yaxud hər hansı bir çətinliklərdə şükür halında olarsansa, bir müddətdən sonra sən şükür etmək təvəkkülündə ola bilərsən. Artıq o vaxtı sən qabağına çıxan hər hansı hadisə olsun, insan olsun, nə olur olsun və yaxud sıxıntıdasan. Sıxıntı halı nə deməkdir? Yəni sənin bir beynin qoruma mexanizmi vardır. Sən komfortdan çıxmısan. Komfortdan çıxanda beyin qoruma mexanizmi vardır və beyindir ki, bu nəsə sənə tanış olan bir şey deyil. Başlayır orada sıxıntı keçirməyə. Sənə aid olan bir yerdə deyilsən. Adətən bunu nə zamanlar yaşayırsan? Yeni bir işə adaptasiya dövründə yaşayırsan və yaxud nələrsə öyrənib irəli getmək istəyirsən, bir sənət peşə öyrənəndə bunları yaşayırsan ki, birdən görsən məndə o alınacaq, birdən alınmaz məndə və yaxud gələcək qayğıların vardı, sabah necə olacaq, borclarımı necə verəcəm. Əgər sən bütün bu sıxıntı halında pozitiv enerjili olaraq və şükür halında olarsansa, onda artıq sən ona verdiyin mənaları dəyişmiş olarsan. Sən nə qədər ki negativ enerjidə, aşağı enerjide olacaqsansa, sənin seçiciliyin negativlər üzərində olacaq. Sən hara baxacaqsansa ancaq negativləri görəcəksən. Hər hansı bir sıxıntıda olduğun işə də baxanda sən orada negativdən başqa bir şey görməyəcəksən və başlayırsan deyəcəksən ki, bu məndə alınmır, mümkün deyil, mən sınamışam, bu adam belədir. Ancaq sən əgər şükür halında olarsansa, pozitiv hislərdə olarsansa, onda sən seçiciliyin pozitiv üzərində olacaq və sən orada pozitiv və fürsətləri görmüş olacaqsan. Şükür halında olan insan daha tez pozitivləri, fürsətləri görür. Ona görə də dəyişimlə bunun birbaşa əlaqəsi vardır. Mövlana'nın gözəl bir sözü vardır. Deyir ki, sanma ki, dərdin vardır. Səndəki dərdi nemət sayanlar da vardır. Sevgili dostum, sən şükür halında olanda artıq sən dərd yox, sən orada nemət görməyə başlayacaqsan. Bax, şükür halı ona görə də çox önəmlidir. Şükür içində qalın dostlar. Allah hamınızı qorusun. Var olasın.